Hə, deməli insanın abijinliki çoxalıbsa, deməli düz yoldadır, bəli. Həmin o deyirlər. Hə, həmin odur. Bax bu odur, bax həmin odur. Hətta ondan bundan ay sağ. Düz. Bax görsən qaqa, bu da F3 ilə oynanır. Fikir verirsən F6 ilə oynanır. Gördün? Fikir verdin. Bax bayaqdan gedişata fikir verirsən də, bax görsən sonra fili çıxırlar. Hə, bu nədirsə də bu həmin o işdə. İndi bu dəyişmə bilər, geri oynaya bilər. Nədirsə də bu eşsən, yəni o gedişin temasıdır, ya nə bilim nə idi. Nədirsə də odur ha, hesab oradan ibarət. Gördü ki, gedi dəyişdi. Hansısa açılış, yəni məşhurlaşıb da. Çox bayaqlar bizim biraz da o şahımızı tərpətməyimiz çox şeyə mane oldu, bəli. Var. Niyə? Vursa bunu vurur, bunu vurar. Bunu vuraq da, yoxsa piyadanın qabağında. Ha? Qala quraqlar. Piyadan basacaq ha. Qala quraq sonra. Cavidan 5000 beğeni yaptı. Qalamızı quraq piyadan prosto basanda bunu vurub bunu belə eləmək lazımdır ki, vursa 2 piyada verək də mərkəzə. Atı vursaq atla vurur da, o da atla vuracaq. O da atla vurur, qaytarır atla vurur. Niyə atı vurmalı? Bu da elə bilməsə, üzülü fasonu. O deyənə, bayaqçı heç bilmirdi biz liseydə oynayırıq, nəsə deyək getdim liseydə ban eləməyə. İşdin ona? Liseydə işləyir. Yəqin işləyib də. Yəqin işləyib. Deyək getdim liseydə ban eləməyə. Biz bilmirik, biz liseydə oynayırıq. Ay can ya. Nəysə, bunu qavağa verirəm, sonra atı belə otusturmağa gedirəm, sonra vəziri gətirərik buna. Deyək getdim liseydə. O da var. Ha? O da var, hə. Hə, lises bunun sözündən mən ban eləyən, değil mi? Lises CS:GO-dan fərqli olaraq, baxır ki, bunun komandası var, 400 nəfərlik. Piyadana basacaq da, indi onun qabağına bassın, o səhv gedişdi. Bassın da. Düzgün qabağa gedir. Mərkəzini dağılaqma. Bu getsin, bu gəlsin qabağa. Bu gəlməyə yaxşıdır, eləmən xeyir ki, o sepiyadasını qabağa basın. Məsləhətli şahmat setin əvvəl, trend yolda 70 manatdan 500 manata kimi var, qol ağacına kimi, hər şey var. Yəni nə istəsən tapa bilərsən. Müdafiə ilə oynamanı birinci səfər görsən. Müdafiə ilə oynamaq deyəndə hücuma gedəcək oyunumuzun müdafiəsini vururuq da qanım. Hücuma gedəcək oyunumuzun müdafiəsini vururuq.
Atın vurmaq olar. Deyirəm bunu vuraq, Tamam. sən qulaq. Sonra da iki figurundan birinə hücum eləmək olmur ki. Amma Atın qaytarıb vur atla məncə. vurur da. Sonra da atla vurur da, ona görə deyirəm. Bunu vuraq, görək nə ilə vurur. Sonra belə figuruna hücum elə filə. Görək indi nə olur. Atı gələk bura, buradan da belə girəyim ha. Məncə girmək Və olar. piyadasını verir. Nə? Bunu? Və piyadasının qabağı ver ki, fili çıxa bilərsən. Ha, bildim. İndi bunu vurmaq istəyə bilər ki, mən vura bilmirəm də bununla. Ona görə biraz orada diqqətli olmaq lazımdır. Görsən o ona çalışır oynasın. Biz şahımızı bir xana belə oynayaq ki, rahat oynayaq da burada. Şunun qabağını bağladı. Orada. Tamam. Fili çıxa bilərsən. Hatta açsalı oynaya bilmiyorum. Bak böyle oynuyor. Halimlikten oynuyor atımı. Böyle oynayabiliyorum da vurur bunu. Bu sağdan bütün yollar bağlıydı, xəbərim var. Bu fikir versən buna. Bütün yollar bağlıydı oradan. Deməli biz nə edə bilərik burada? Nazım bağlandı elə bir pozisiya. Deyirsən, ona bağlanan fasonu oldu. Görün topuna hücum eləyib, şalbili xətti. Götürək görək nə oldu. Nəsə oyunu belə bir yüngülüvarı bağlayan fason oldu. Belə oynasaq nə olur? Bu sonra bunun qabağa getsək vurur. Amma fillə vursa fillə bağlamaya salar, topla bağlamaya salamıyor. Sala bildik də elə. Sala bilmirsən axı. Bilirsən? Hadi piyada ilə topu qoysan bura piyada ilə salırsan da. Sala bilmirəm ki. Ha? Salma olur. Bakırma. Belə oynasa Vəziri belə dəyişmək istəsən. vəzir dəyişməsi götürürük də. Fildir. Vəzir götürəndən sonra fili götürürük. Məsələn vurmaz o. Fili nara çıxa bilir. Belə çıxa biləcək. Amma deyən görmüyor. Buna Vəziri dəyişə bilər. Belə gəlib buna hücum eləyəcək. Bunu vursa topu bunun qabağına qoyub top fillə hücum edə bilmir ki, vəzir nətər dəyişəcək. Adam. Belə. 6-da qoysa piyadanı basarıq yenə qabağa da. Orada piyada olmayacaq axı. Vurur axı. Demirsən vurur piyada. Hə, onda piyada olmur. Hə. Biz də onun vəzirini vururuq, sonra filini vururuq da qədəm. Bunu vursa, biz topu gəlsək bura, alçaq qoyarsa biz vəziri vururuq, sonra fili vururuq da. O bizim vəzirimizi vurmayacaq ki. Atı gör bir dənə, atın bir dənə manevri var, 3 şey dişdik. Üçə dişdik manevr. Belədir ki, eşsən, filləri dəyişir. Topumuzu B-yə də qoya bilərik, vəzirə hücumla. Doğrusu bir dənə ehtiyatlı olmaq lazımdır ki, mat olur.
Yox, maç oranı fil tutub da. İndi tutaq ki, piyada ilə hücum eləsək nə olur? Tutaq ki, bassaq. Bir də basaq da. İndi bura gələcək. İndi o fili müdafiə eləməlidir, yəqin ki. İndi ora gələcək. Yaxşı, ora gəlsən nə olur? İndi şah vermək istəyirəm. Onu belə qoyaq da, vəzirin qabağındasa. İki vəzirləri dəyişək. Ha? Vəzir dəyişsək, başdakı piyadanı da götürürük. Vəzir dəyişək, topun da qabağı açılsın bir tərəfdən. Sonra rahat Hə də, atı zadı burada çıxarır. topun qabağını da bax, buradan bunları da götürürük, bildin mi? İndi dəyişməli də məcbur. Bunun şeyin ehtiyac yoxdur, oradan qabağına qoyuruq, bu piyadaları götürə bilərik, yata hücum edirik. Yəni orada çeşid çoxdur, bir dənə bu mərkəzdəki bu piyadaları saxlamalıyıq biz. Çünki blok oyunun taleyi oradadır. Yaxşı, bunu vurduq. Fil ara gəlir, fil maksimum gedəcək bura. Ya belə gəlir. Piyadası gedir də. Ha, bunları götürürük, sonra bunu götürürük. Çünki bunun qabağı eləyənməyəcək, at düşür. Ona görə məcburdur ki, atını oynasın, bu da götürür. Neysə, bunu götürək. Bunu götürdük. Bir dənə deşik açarıq burada, bir dənə təntiyərik. Hə, fortuska açar, orada. Bir dənə təntiyərik. O piyadanı götürəndən sonra. Düzdür, orada at da var, problem yoxdur. Hə, atı qoya bilirik qabağa. Məncə bunun atı da hələ ki oynaya bilmirik. Atı hara oynaya bilir? Atı bura oynaya bilir, bura oynaya bilir, bir də bura oynaya bilir. Onda da bunu vururuq, yenə ata hücum eləyəcək. Artıq bunu da götürmək imkanımız yaranacaq. Aha. Yəni, bəlkə atı oynayaq. Fili oynaya bilərik, məsəl üçün. O fili düşdü, sən o filinə hücum elə, o fili düşdü. Fil düşüb, bəli. Fil nə bura gedə bilir, nə bura gedə bilir. İntihası topu qaytara bilər də geri. O görə nə belə oynayaq. Ağa geri. Bunu götürək də onun gözəl şəkildə. İndi məcburi bir piyadaya verməlidir də öz filini. Sağ ol. Bunu vurandan sonra bunu da götürürük, düzdürmü? İndi burada akkuratla oynamalıyıq. Bir dənə piyada ilə atına hücum eləsək, atara gedir. Mərkəzə qoyaq. Gəl filimizi qoyaq bəlkə ora. Ha? Atın qov sonra da, piyada ilə qov atın. Yox, deyirəm atı yox. Fillə qovaq ki, eşsən. Sonra filimizi gətirib bura qoymaq imkanımız yaransın da. Yox, o piyadanı vurur da, onu verir. Bunu deyirsən vurur. Vuranmır axı onu, at var. İndi gəl bunu qoyaq. Bu qoyacaq yəqin ki atını bura. Atı bura qoyacaq. Biz bunu vurduq. Bunu vurandan sonra fili burada qoya bilirik də, topun qabağını kəsmək istəyirik. Bu piyadanın çünki qabağa gedəcək, ona görə. Ay sağ ol. İndi burada nə edə bilir? Şah verə bilmir də bu hələ bizə. Topunu açıq xəttə qoya bilər. Onda da yəni o gəl bilsən nə edək? Atla vursaq. Atla vursaq nə olur ki? Bunu vursaq, topu gəlsə bura. Topu gəlsə ya. Burada əslində Əslində vurmalıyıq. Topu qabağa gəlsə biz nə edəcəyik? Onu maraqlıdır ki. İndi bu aydın məsələ demək istəyirsən də H3-dən zaxdan H4-dan da görünür. Bəli, H4 mütləqdir. Şah verəcək bu yəqin ki bizə. Cavidan 5000 beğeni yaptı. İndi. Oyun bizimdə bir dənə tənqim burada. Oyun bizimdə bir dənə tənqim. Nə edə bilər? Buradan şah verə bilər. Atla buradan şah verə bilər bir də.
Gəl filmimizi müdafiə et. O ata gücünü, ata gücünü. Yo, at. Hə. Bildim, gördüm. Ata gücünü. Qaç. Qaytar arxaya. Bəli, qaytarmaq lazımdır. Həm də atı. piyadasına hücum eləyər. Həm də buna da hücum eləmiş də, düzdürmü? Hə, həm də şahla Bunu da olur. götürək. Bunu da götürək, sonra şahımız da var. Vilka atını götürür. Həm də filmimiz mərkəzə oturur da, düzdürmü? Məcburi vuracaq onu. Bir dənə Hə, şah. Adı Bir at dənə var belə. orada. olsun da film mərkəzə oturduruq da. Nə şərti var ki? Olsun. Əladır da. İndi gələk bura bunu buradan Topu da gəl. şaqqalıyaq. A7-yə də gələ bilərsən. Hə. Top A7 Esən. Piyadanı istəyək. Çünki o heç nə əlim sürüşür. Nəyin görə filə səhv eləyəcəm. Nəysə bunu götürdük. Bu gəlir ya buradan mat eləmək istəyir. Şahı soxur bura. Biz şahımızı belə oynayaq esən. Bildin nəyə görə deyirəm onu? Piyadanı Bu şahı gəlib bura. Sən elə piyadanı vur. Hə, o piyadanı vurmaq istəyir bilər. Amma onun vurmaq elə bir problemli bir şey deyil. Biz bunu vurandan sonra piyadanı qabağa basıb. Hə, qabağa basıb şah verib piyadanı çıxarda bilirik. Nəysə bunu vurdu. Bir dənə belə bir şah. Bir dənə də belə bir şah. Bu pisi piyadanı da vuraq. Gözəl şəkildə. Romanium Banderas. Bir dənə belə. Vaxtı çatmır. Gözəl şəkildə. Bu bizim də gedək də. Yavaş bunu gedək. Bu nalan qalır. Get. Yəni, bunu qoyaq bura. Resim. Bunu gedək. Sağdan soldan. Sədən. Toppuş qızlar da elə. Toppuş qızlar, ağlar, qaralar. Vay. Şaha düşdü. Səhv oldu. Oradan da geç. Rahat olma. Gəlsin, piyadanın axında bir dənə topu verəcək. Bunu deyəcəklər, yox. Mat oldu. Dizayn deyil. Ya, tərk etdi. Tərk etdi. Deməli, bunun səhvi nerede oldu? Bəyək biz nətər atımızı müftə şeylədik, orada soxduq bir dənə yeri atımızı. Bunun da səhvi oldu ki, öz filini çıxılmaz yerə soxdu, bildin nə də? Çıxılmaz yerə soxdu, ona görə orada öz atını filini itirdi. Əslində bunun fili də elə bir normal fil idi, orada bağlı bir şey. Bizim burada düzgün gedişimiz hansıdır? Bəli. Sağ ol Fəxri. Vəziri dəyişməyimiz idi, düzdürmü? Məncə, biz burada oyunu vurmamalıydı, onda mən belə başa düşürəm. Nəyi? Vəziri? Dostu vurmasa da... Vurmasa alınmır da, vurmasa vəzir hara gedə bilirdi ki? Vəzir heç hara gedə bilmir də, vəzir heç hara çıxa bilir. Analizə nə göstərir? Pis gediş olmaz o. Çünki bizim topumuzun da qabağı açıqdır. Sağ ol. Məncə, deməli Cəm bizi deyilən bu blondi. Niyə blondi bu? Atı dəyişməliyik biz. Atı dəyişəndə nə olur ki, orada atla götürüldü də. Qaçırdılar həmlə. Piyadanı qabağa verməli. O indi verir də piyadanı. Bir xod değişirlər. Bu da xətalı həmlə. Niyə xətalı həmlədir o? Burada nə eləmək olurdu? Biz də elədik də. Biz elə elədik də. Biz də elədik. Yox, vəzir xətalı olmağını bilmirəm, niyə xətalıdır. Bilsən nə xətalı həmlədir? Mərkəzi biz götürdük də, ona görə deyil bəlkə də xətalı həmlədir. Bax burada biz atla vururuq atı, sonra bunun iki figurunun birinə təhdid yaradırıq. Həmçinin də mərkəzə ələ keçirdik də burada, düzdürmü? Bəlkə də ona görə o xətalı, amma belə xəta deyil. Mərkəzi atı vurduq. Bu, əgər biz şahımızı çəkməsəydik, bax bu xanıya, o bunu vuracaqdı. Sonra da biz bunu vururduq, eşsən, o gəlirdi. Çünki bu piyadanımız,
piyadanımız bağlamadaydı. Ona görə də onun vuracağıydı. Onun fikri oydu. Mən Amma onu atına gördüm. vurs. Hə, düz. Ona görə şahid çəkdim. Gördün şahid çəkəndən sonra piyadanın qabağı verildi. Amma onun əsl fikri elə onu vurmaq idi. Mərkəzdəki piyadanın öz piyadasından vurmaq idi ki, piyadamız bağlamada. Onun fikri oydu. Ha, bu qeyri-normal gediş. Çox yənli. Piyada ilə hücum. Pis gediş deyil. Blunder sayılır. Hə, atı gəlməli idi. Hə, Atı gəlməli idi. atı gəlməli. Bilsən niyə blunder sayıldı? Çünki o A liniyasını açmasın. Hə, A liniyasını A linia açmasın. açılmasın. Bizim bunu vurmağımız var. Onun fili çıxa bilirdi. Fili çıxa bilərdi. Daha doğrusu belə çıxa Hələlik, bilirdi. hə, Çünki çıxa hə, bilir. çünki amma biz topu bunu qaçdı, oynamaqla topun qaçdı onu, bildin nətə? Topu Ondan qaçdı. sonra fili düşdü. Bildin nətə? Ona görə də onun sonradan fili düşdü. Və fili verdi. Fili verməklə də 2 dənə piyada verdi. Yönəmə də piyadasını verdi. Hə, burada da ye getdi. Burada da onun şey oldu. De, o da bizə nə etmək istəyirdi? Şahını bura gətirtmək istəyirdi ki, buradan topla şah versin. Bildin nətə? Şahı bura soxmaq istəyirdi. Yəni bir piyadalarının qabağa verə-verə, cümlənin piyadalarının qabağa gətir, bu xananı tuturdu, gördün nətə? Sonra bunu vurur. Topla istəyirdi şah versin ki, nəsə eləyə bilsin. O da imkan yaradırmadıq da, biz ona imkanı verməyin. Gözəl şəkildə. Gedək birində. Neçə dəqiqəlik idi bu? 10 dəqiqəlik idi. 10 dəqiqəlik. 210'lik. Klas, bununla bu İngilis oynadı. Bizim İngilis açılışına qarşı yaxşı oyunumuz var da hər halda. Yəni İngilis açılışına qarşı mən həmişə bunu oynayıram. İndi gəl bunu oynayaq da. Bu məncə effektiv oyundur. Yanına gəlir də bu oyun. Vurmalıyıq, yoxsa vurmamalıyıq. Bəlkə vurmayalıyıq. Vursaq at çıxar. Vurma. Fili çıxardı. Vursun o. Çünki bilsən nəyə görə yəni. Biz də bir xana qabağa verib onsuz da şey eləyərik də. Bir xana, onsuz da bir xana qabağına olsa ağ filimizi piyada götürüb tempini çıxarır. Atı götürəndən sonra istəyirəm bunu vuram. Gediş retko gediş oldu. Mesela xoşa gələnlər gediş deyil. Hələ ki qalamızı qura. Sonra mərkəmizin bəlkidir. O bilsən niyə onu oynadı? Filin qabağını kör eləmir. Bildin nətə? Ondan ötürü oynadı ki, biz onun filminin qabağını kör eləmir. İndi burada belə bir şey var. Deməli, bu bura oynaya bilir də, düzdürmü? Atı qoyuruq bura. Yox, bu birinci atını ləğv eləyək burada. Sonra bunu qoyuruq bura. Ki, atımızı vurmasın. Çünki bizə 2 at lazımdır. Piyadanın qabağı eləyib vəziri Y8-ə, sonra da H5-ə çıxacaq. Müəyyən effektlə. Bir dənə problem var ki, bunun qara fili biraz. Fili çıxacaq. Çıxsa bəs. Fili çıxsa nə olur? Fili çıxsa atı gəlsin. Fili çıxsa heç nə. Fil deyirəm bura çıxma. Ha? Belə oynasaq vurduq. Şahın qabağı açılmır ki. Ha? Versə qabağı vurdu. Hə, aslında pis fikirdir. Şahın qabağını açırıq da. Bizim məqsədimiz nədir onsuz da? Bu şahın qabağını açmaq deyil. Biz də şahın qabağını açırıq da. Vurdu. Sonra atı çəkir filinə hücum eləmək var. Hə, sonra filinə çömür. Prosta hara çəkir ya atı söhbət olmalı. Bir şey tapacaq. Bu hələ ki bir piyadanın qabağı eləyir. O yəqin ki filini geri çəkəcək. İndi fikrim bilsən nədir? Filimizi G4-ə qoyuq. Piyadanı bir də qabağa vermək. Abba. Salam qurban, salam. Dəyişməz məncə o. Şahın qabağını açmaz. Çünki şahın qabağını açmaqla bizim filmimizin H3-ə getməyi var. Top xətti daha çıxdı bizdə.
Həm çətin olar onu. Onu oynadım. İndi belə birinci belə filə hücum eləyirsən. Bax belə filə hücumla. Sonra atı çıxırsan, sonra vəziri qoysan bura. Bildin nə tər? Onda hücum at istəyirsən də burdan. Qabağına qoymağa nəyə var? Fil qaytara bilər də geri. Yəni nə var da? Vurmadı. Qoysan bunu bura, qoruyaq da onu. Düzdür, o piyadanı qoruyaq da, ona mane yaradandır. Sonra bunu qoysan bura, vəziri çıxsan H4-də. O əslində bunu vurub fili qoçusturmalı idi buraya. O gedişi eləmədi. Ki qabağında dursun da, heç olmasa şahın. İndi biz H4-də gəlsək vəzirimizi o qabağına qoymağa nəyi var, heç nə. Düz demirəm? Bax biz məsələn bunu qoysaq, vəziri H4-də çıxsaq, vəziri H4-də gəlsək, atı çıxıb piyadanı basa bilərik. o atı çıxmalıyıq. Yox, piyadanı heç basmayacağam. İndi filmlə bağlamayasam. Atı çıxaq birinci. Belə deyirsən. Atı çıxsaq onsuz da bu atı nətər istəyirlər? Belə mat istəyirlər. Nə biz ondan bilmirəm. Biz indi piyadanı basıb filini istəyirik, hə, düzdür? Yox, bunu vuracaqdır. Vay vurmur ya, bu var ya bu. Matımızı istəyək də biz. İşte də. Biz matımızı istəyək də o qabağını nə ilə alaq ki? Fili verməlidir. Nə oynayacaq? Atı qaytarsa. Atı belə qaytarmalı deyirsən. Qaytarır. Belə. Ora qaytara bilər. Onda gələ vəziri çəkək. Yəni bir vəzir çəkək. Vəzir haqqı yox, nə var ya, dəmir. Bu basaq da. Elə olmaz. Yəni bu atı belə qoyaq, sən bu bizə nə üçündür qoca? Piyadanı basmağa görə deyirsən də yəni. Yox, fili vur, aşçı vurmağa. Oyla da var. Hə, oyla da var. Aşçı fildən vurursan, piyadanı da qabağa verə bilirik. 1, 2, 3. Deməli bunu vursaq, bununla vururuq. Sonra atı qoysan H4-də, çıxışı yox deyil bunun. Nə oynaya bilər? Vəziri oynaya bilmirik. Gərək atı oynasın. Atı oynasa, atı atla vurursan. Bu fillə, atla nə eləmək istəyir? Bayaqdan manevr eləyib, prost tuta bilmirəm. Atla nə eləmək istəyirdi, fillə nə eləmək istəyirdi. Atı F3-ə qoymalı indi bu, haqqı hesabına. Atı F3-ə qoysa. İyi ya bu. Keyfli deyəm baba, ha bu. Piyadanı vura bilərik də onda. Vuraq çəksin də nə bizi. Bir ansızdan vurmalı. Sonra çəkib vəzirinə hücum eləyir. Piyadanı 2 dəfə qabağa ver. Bir də o piyada var ya, onu qabağa verməyə var ya. Onda nə olur? Onda aləm nəyə bir-birinə vurur. Və yaxud da bunu vurur, fili vurub eləyə bilərsən. Hə, belə bir şat da vermək olur. Belə bir şat da vermək olur. Sonra atı belə oynayır. Atın bir dənə. Yox, bir atı oynasa bir dənə belə oynayırsan. At dəyişəndən sonra top bu liniyanı saxlayır da bizdə, düzdür? Bu liniyanı saxlayacaq. Atı bura qoymaq var. Sonra at da var. Hə, at da var orada. Nə? Yaman oynadı, gəlin görə. Qubun qoyaq belə. Fili vursaq dəyişir, hə? Vəzirlə vurur, hə? Fili vursaq vəzirlə vurur. Gəl bunu atını qovaq görək, atı hara gedəcək. Qov görək hara gedəcək.
Atı görə hara gedəcək? Mənə bilsən nə lazımdır qaqa? Vəzirimizi elə oynamalıyıq ki, biz bunu gəl eşsən, filini qovaşı. Yəni bu fiqur itirəcək deyəsən. Yəni indi fiqur itirəcək. Fiqur itirəcək, tələsmə, indi fiqur itirəcək. Buna atı çəkəndən sonra bu bura gəlmək istəyir yəqin ki. Ya da atı bura qoymaq istəyir, burada qoymur. Bura qoysa, bura vəziri dəyişmək. Bundan vurdu. Biz bundan götürdük. Sonra atı oynadık bura. Buradan şah verdik. Dəyişək biz bu atı, ha qaqa? Atı bir at, bir topla oynayacaq da biz. Oynaya bilməyəcək ki. Ha? Dəyişməyəcəksən, sonra necə oynayacaqsın? Sonra digər topu gətirib atı H4'ü. Atı hara qoyacaqsın? H4'ə qoymaq istəyirsən? Hə. H4. Atı çünki burada mərkəzi də götürəcəyik, piyadaları bir götürəcək ki, bunu götürək. Bizim atlarımız aktivdir. İndi oynamaq lazımdır. Bunu da götürürük. Eşsən. Bunu götürəndən sonra və yaxud da atı bura gəlir. Buradan şah veririk. Mən deyəcəm, nə var da? Dəyişmə. Yox, hara dəyişməyəm. Şah versə, şah verək sürək nə var? H3. Qaçır da şahı, oradan istəmirəm buraxasan. H3 qoysan, buradan şah verir, piyadanı götürür. H3 qoysaq, atı qoysaq H4'ə mat istəyəcək. Əgər vəzir ora soxsa. Çünki ondan sonra vəzirin çıxacaq yeri olmayacaq məncə. Şah versək, şahını qoyacaq H1'ə də, düzdür? Atı H4'ə qoyub piyadanı da vura bilirik də, düzdür? Atı H4'ə qoyub piyadanı vurur. Şah H4'ə qoyaq, piyadanı istəyir. H4'ə qoysaq, o əgər o topla hücum eləsə, atla şah veririk, düzdürmü? Yəni vəzirlə də vermək olur. Vəzirlə şah versək hədə. Aslında vəzirlə də olar, atla da olar, düzdürsən. Atla verək, çəntidək də onu, təntişqalat qoy, təntişqalat. Aşağıdakı atla da vermək olar. Şah versək, hara gedir bu? Şahını gəlir bura. Şah versə sola gedəcək də. Sola qaçacaq da yəni. Ona görə nə etməliyik biz? Bu piyada da boşdadır. Gəl onu qoruyaq. Görək bu neyini. Amma o fillə vursan... Sonra atla piyadanı da vura bilərsən də. Atla piyadanı vursan nə olur ki? Atla piyadanı vursan... Aşağıdakı atla. Aşağıdakı atla vursan 2 topu var da. Topla vursa matdır. Topla vursa matdır. Vəzirlə də vursa atı götürürsən. Vəziri götürürsən. Elədir, düz. Atla. Düzdür. Gəl onda belə oynayaq da. Bunu vuraq. Şah verdik. İndi nə oynamalı? Vəzirlə götürsə mat oldu.
Gözəl şəkildə mat oldu canlar. Brilliant vay. Brilliant. Sağ ol mənim. Sağ ol mənim. Sən onu yaman oynadın ha. Onu yaman oynadın. Bu lomda görmədim. Ha? Görmədi mənim o Hə, gedişi. vəzirlə də vursaydı vəziri götürürdü də onu. Bilsən niyə görmədi? Qaqa, mən sana nə deyirəm sənə? Niyə görmədi o gedişi? Çünki pozisiyanın anlayışı yox idi. Toplarını yalandan düzdü. Bax görsən top qurbanı da qəşəng gedişim. At orada olsaydı qaqa, at bizim burnumuzdan gətirəcəkdi hər şeyi. Vay vay vay. Atı vurandan sonra görən bizim vəziyyət nə dəyişdi? Bizim vəziyyət onsuz da üstün idik biz. Bax oyunun başlanğıcından üstün idik. Bax hansı gedişdən sonra. Bunu dalbadal səhvlər elədim. Mən dedim ya bu şeydir, bu nə oyun oynayır. Yadındadır? Dedim ya bu nə oyun oynayır. Boş-boş gedişlər idi. Bax bunlar hamısı boş-boş olan gedişlərdir. Bax yəni mənim hücumumun görsən geri çəkməli deyildi əslində. Bunu götürüb sonra qayıtmalı idi G3-ə. Burada onu götürüb sonra G3-ə qoy. Onu bilsən niyə vurmadı Maliyə gəlir ki? Qorxdu ki birdən filini vurarıq ona görə. O atını niyə ora gəldi? Mənə çatmır. Bax bu atı bura niyə gəldi? Sonra bura niyə gəldi? O lazımsız gediş idi bax. 3 dənə lazımsız gediş. Burada görək bu kompüter davam yolu nə deyir də burada. Hə, burada görsən H4-ə gəlməyəm istəyir. Vəzir düşür. Vəzir düşmür. Böyle biz bundan yaxşı oynamışıq qızım. Biz kompüterdən yaxşı oynamışıq bunu. Kompüter o gedişi görmədi. Biz nə oynadıq burada? Deməli bunu götürəndən sonra vəzirlə götürdük. Sonra bu dəyişməyi təzədən H3-ə qayıtdıq. Atıb qoydu. Elə bir dalqabıq eləmişik də. Kompüter həmin dəqiqə atı H4-ə qoymalıdır. Burada onu çaşdırdıq biz. Onun bəlkə də ağlına gəlmədi ki, o G2-dən o topu, hə, o düzdür. Təntidi o görmədi. O gedişi görmürdü o. Sən fikri bilsən nədə idi bu dəqiqə onun? Mən sənə deyim. Fikri bilsən nə idi? Bax bunu vurmaq. Sonra buradan şah vermək. Sonra nə buralardan girmək, piyadanı qabağa vermək. Bax o figur şeyini oydu. Halbuki atla vəzir əgər burada atsa da o topların belə oynamağı çətindir. Niyə? Şahın yolunu əksinə bağlamışdı. Şahın yolunu bağlayırdı bu. Səhv elədi o gedişi elədi. Nə bilim mən. Çay içibsən mənə? Çay çək. Hə, içmişəm. Bir çay gətirim də özüm. İç. Hə, mən də susam özüm. Şeyinin fərqi. Sırazı tutur da həmin o gedişi. Reyting çox olanda elədir də. Reyting çox olanda sırazı tutur həmin temanı. Nə araq, oynayaq bundan həmin qambiti, yoxsa risk eləməyək? Trax ver. Oynayaq da. Oynayaq işte. Burada oynayaq. Bir dənə də başqa variant da var, o gün gördüm. Atı çıxırsan birinci. O da gələn dəfə oynayaq. Yəni? Yo, yuxarı getməliyim. Yəni bu atı gələcək də. Piyadanın qabağa verək də biz əslində. Vəziri gəlir. Piyadanın qabağa versək. Belə oynayaq bir şey. Yoxsa vuraq. Necə? Hə. Benim belə oynayaq. Filin qabağına sağ. 2 dəfə verə bilərsən. O filin qabağına sağ. Kulturun yəni. Qoşdu ki bu. İndi vəzirinə hücum edəsə filmə. Vəziri verəcək sonra. Atı var qaytaranda. Vəziri Y-yə qoyarsan, o atma bir kasıra var ondan sonra. Gəlin bir dənə vəziri vurayım. Vəziri ondan sonra vurdu. Bu belə figur gedir. Hələ oynamaz mı?
İndi onu 50 yerə qoyaq ki, məsələn, vəziri qoyaq, nə bilim, D7-yə qoysaq. Ya bunu Ya qoyaq, atına hücum 8-ə. eləyək, görək nə var öyle. Görə yeni kimi. Can H6 basaq. Mən o Vursun, fikirləşirəm ki, topun izlə. qabağa. Topun qabağa qabağını atsın. sağ. Topun qabağını sağ qoy. Bunu belə görən nə olur? Dostu Vilkadan qorxuram, değil mi ki, Vilka şah verəcək. Ya Vilka yoxdur orada. Topun istəyirəm qabağını açsın, məndən də istəyirəm ki, topun qabağını açsın. Uzağı atla Girək. topa hücum edəcək. Topu da çək yuxarı bir dənə tutsun. Qalsa haş xəttini açmadıq, değil mi? Amma bunu vurandan sonra vəziri girə bildik də bura, düzdürmü? Vəziri girsin oraya. Dostu bu da vəzirini qoyacaq, qoyamır da bura. Biz filmimiz baxır öyle. İndi görək bu nə oynayır. Bunun en yaxşı gedişi bu. Adam basması vəzir girir oraya. Hə. İndi belə bir şey var. Atda 4 də oynamaq olar. Fili götürüb atını götürmək. Amma biz indi vəzirlə girmək istəyirik. Vəzirlə H4-ə girsək, əgər o piyadanın qabağı eləsə, piyadanı vurur. Çünki piyada bağlamadadır. O indidən verməlidir da, onda belə çıxır. O indidən verməli, bəli. İndidən verməsə əmələ gəlmir. İndi at D4 İndi oynasaq. at çıxaq filə hücum eləyək. Hə. At D4 Həm filə filə, hücum həm də ki eləyək. vəzirə. Hə. Həm belə o İndi bəlkə də Vilkamız vəzir var. görməz. Hə, bəlkə də vəzir görmədi. Fili Vəzir götürsək görməz. atı da götürəcəyik də, düzdür? Fili Fili götürsək götürsə atı da götürür. Yəni itirdiyimiz figuru geri qaytarır. Həmçinin bunu götürəndən sonra H5-ə giririk. Yəni indi nə edirik bu? Aha. İndi biz bunu götürək. Yaxşı gedişimiz var burada. Fili götürək, atı götürək. Fili götürək, atı Yəni, götürək atı dalından. Atı götürəndən sonra Yəni, bizim H5-ə girmək. Hə. 5 H5-ə girməyimiz də var. İndi H5-ə girdik. Topu gələ bilər də bu. Ya orada topu gələcək də orada. Onda belə eləyək də, gəl belə eləyək. Şahımızı belə qoyaq. Ha, belə qoysaq atı girir bura. Atın qabağına alaq. Bu tərəfdən. Əvvəlcə atın Şahı qabağına alaq. tərəfdən verir. Şahı sola ver, topu gəl, oradan şah Tamam, gəlsin. Sonra belə oynamaq istəyirəm. Bura yüklənək də belə. Belə oynasaq. Belə oynayaq. Topu belə gələ. Amma bu piyadanı fil qoruyur. Filimiz yəni. Biz bunu vuraq da. Bunu vursaq nə olur? O fillə vur da. Atın oğlunu at, yaxşıdır. Fillə vursaq, piyada ilə vurur, vəzirə hücum edir. Vəziri istəyir. Sonra vəziri girərsən sola. Vəzirə hücum edir. H5-ə. H5-ə hücum edir. Gəldik bura. Topla hücum eləsə. Topla hücum eləsə nə edir? Gəl bura qoyaq. Bilsən bura. Topla hücum eləsə qaytararsan. Belə qoyaq da. Bəlkə görmədi heç onu. Topla görəcək, o mütləq görəcək. Hücum eləsə qaytararsan. Topla hücum eləsə bura da qoymaq olar. Bunu vurmaq üçün. Bildim nə? O mütləq görək, onu görməmiş olmuyor. İndi biz bunu vurup qoyaq belə, buradan şah istəyirik də, düzdür? İndi o bir topu gəlmək lazım. Hə, indi o birisi topu gəlmək lazım ki, şah verə bilək. Ancaq bu piyadamızı bir dənə qorumaq lazımdır ki, oradan topla girməsin. Bizim bu topumuz da passivdir burada. Aha. Bir dənə bunu qoruyaq. Peki onda bir dənə H5 basaq. O nə edirsən? H5 bas. Atı qoru. Sonra topu gəl, sonra vəziri başqa yerə görə hara qoya bilərik. Belə basmaq da olar qabağa. Əslində basmaq olar. Dəniyorum, bunu qoyaq bura. Bu bizə nə üçündür? Piyadanı dəyişsin.
Yenə də bunun qabağı eləyək. O top orada girməsin, elə bu. Top orada girməsin. Bu bunu vursa heç nə olmaz, atla qaytararıq. At ora qoyaq. Atla qaytar da onda. Atla qaytaraq, atımız orada qəşəng duracaqdır. At orada yaxşı duracaq. İndi topu gəlmək olar belə. Bunu da qabağı eləyib, bunu gələrik belə, cütləyərik də burada. Nəysə, bunu qoyduq bura. Bu atla nə eləmək istəyir? Atla ata hücum eləmək istəyir. Bu eləsin, onda da biz atı qaytararıq ki, buradan şah verərik də. Bildin nə tər? Qoy gəlsin, o atını bura qoymaq istəyir. Belədir ki, ikinci topumuzu pasif saxlamışıq. İkinci topu biraz aktivləşdirək. Elnur Askerov 5000 beğeni yaptı. Atora qoydu ki, biz atımızı qoymalıyıq. Aha. İndi belə oynayaq. Bu bizə nədir? Bu nə üçündür? Bu həm də bunu vuruşaq vermək üçündür. Yox, bunu vuruşaq veririk. Bunu vuruşaq veririk. Artıq topun oyuna çıxmaq. Aha, indi piyadanı bassaq qabağa. Piyadanı basmaq olar. Piyadanı bassaq qabağa. Atı qaçdı, düzdürmü? Buradan şah verənmir, at var. Atı qaça bilir ki. Atara qaçır ki, atı bədbaxara bura qaça bilir də atı. Onda da vəzirin qabağını bağlayır. Bax ki, pis vəziyyət olacaq. Onda şah verirsən, girirsən ora. Şah verdim. Yəni şah versəm partapart düşür. Vəziri gelir. Partapart şah. Buradan şah, atla şah vəzir düşür. İndi bir dənə belə bir şah. Bir dənə belə bir şah. Hara gedir? Bura gedir. Bura gedəndə bir dənə də belə bir şah. Lominio Banderas. Bəlkə də mat elədik. Tələssinlər. Deməli, Hindistanlı rəqibik də. Hindistanlı rəqibimizi lomladıq getdi. Yaman soxduq ha bunu. Agressiv hücum, bəli, agressiv hücum. Vaxtım var, yoxsa davam eləyək. Cəmil də o günlər mən bir dəqiqəlikdə vurdu. Cəmil də o günlər mən bir dəqiqəlikdə vurdu da öz aləmində. Şimdi bu Makedoniyalı, Kuzey Makedoniyalı. Bununla oynayaq da, biz sevimli açılışımızla oynayaq da. Nəyisəni toyşan, bunun önünə boğam, bunun oynadığı gedişə boğam. Kriminal nədir o? Kriminal 1-2-3-4. Kriminaldır, kriminal yazmır, kriminal yazmır. Səhv yazmır. Eyni şey deyil. Kriminalla kriminal arasında fərq var. Fərq var. Kriminal ya. Bu avtomat kimi oynayır. Basaq bunu geçsin ya da bu. Kimimiz var ki bizim maskları. Yaman gəlir bu. Bana görə. Grünfeld açılışından, müdafiəsindən istifadə elədi də. Grünfeldinho Banderas. Gəncəm, bunu vursaq topla vurur da eləmi? Bu ne belə oynadı ki? Ata yüklənmək istəyir də. Bunu vursaq topla vursa, atı gələrik bura. Aha. Yəni sonra bunu belə oynamaq var. Bunu vuraq. Atı vurub oynamaq istəyir də. Biz çünki atı vursaq vəzirlə vura bilməyəcək. Ona görə bunu qoymaq lazımdır bura. Çünki sonra bunu girmək lazımdır burada. Bildin nə tər? Həm də deyən bəlkə buna Yunan yemi verdik, tələsməyin görə. Belə də oynamaq var fili. Nədən görməyəlim, nə oynamaq ki? Bu topuna hücum eləyək, topu bağlamada bunu götürək topunu. Ha? Topunu götürək. Templə çıxırıq da filmimizi. Bayaqdan filmimiz pasiv idi.
İndi bu atı vursa topu vursaq piyada ilə götürür həmin topu. Heç ehtiyac olmayacaq. Kuzey Makedoniya. Grünfeld'i eşidib prosto qoca indi. Pis gəlməmişik. Hələ ki bura qədər yaxşı gəlmişik. Pis gəlməmişik. İndi biz onu vursaq, bunun şahının qabağı açılır. Biz şah veririk ona. Vəzirlə vura bilər də prosto. Aha, biz bunu götürək. Amma deyən ya, burada temur ya. Belə bir şah versək, yeşsən, Götür. topla götürsə vəzir Götür gedir. sonra da. Ha? Hər iki top. Hər iki ehtimalda vəzir gedir də. Bildin nə tər? Və belə bir şah versək qaqa. Topla vurmasa vəzir də belə oynayaq. Hər iki ehtimalda vəzir gedir. Çox 2 fiquru veririk. Verək 2 fiquru vəzirə. Oyna da. Yəni vermirik ki, cəmaət 5 fiqur verir. Aha. İndi burada akuratla sakit oyunumuzu oynayaq da. Fili niyə verdin ki sırası? Ata verdim də at burada pis idi. At pis dayanmışdı. Ay. Filin qabağını bağla da onda bir dənə F bas, F4 bas, bağla qabağı. Nəysə, bunun qabağını bağladıq. Sonra bunu basaq dəstək üçün. Bunu da belə oynamayaq da. İndi bir dənə J3 də bas. J3 basaq. İndi Sonra görə belə. 2 fiqur pis deyil amma 2 filə nə bilim oynamaq olar da amma. Belə amma piyada da eynidir də. Vəzirlə prosto fillər də yaxşı. Filləri yaxşıdır. Filləri yaxşıdır yəni. Bir dənə topunu götürə bilsək yaxşıdır. Bir dənə topunu götürə bilsək. İndi deyəm biz piyadalarla asta-asta başlayaq bunun fillərini sıxışdırmağa. Topumuzu da gələk bura. Hə, buradan piyadanı qabağı eləyib veşsən, topumuza hücum eləmək istəyəcək buradan. Bildin nə tər? Sən basarsan da, C-ni basarsan. Hə, deyən. Gəl bunun fillərini sıxışdıraq qırdı. Gəl bunun fillərini sıxışdıraq, yoxsa əmələ gəlməyəcək piyadalarla. Piyadalarla gəl bunun figurlarını sıxışdıraq. Bu film bura nə gəldi ki? Fil burada nə alıb ki? Belə oynamaq istəyir. Buradan şah versən o. Buradan şah versə gedib topla onu saxlayaq da. Biz imkan yaratmamalıyıq o bizə şah versin. Aha, gəl oynadı. Vurdu şah eləyirdi. Biz vurmayaq onu. Belə oynayaq. Açmayaq da bu öz Qarabağ filmi. Vurmaq olmaz. Yox, bunu vursam. Yox, vəzirlə piyadanı deyir. Hə, hansı piyadan deyirsən? Bunu deyirsən, hə? Ye. Vurmaq olar, tələsmə vurmaq olar. Görmədim o gedişi, indi gördüm. İndi şah verir bu, topla həmin piyadanı qoruyaq. Amma topla qorusaq biz bunu vursaq, ağ filinə də hücum eləyirik də. Ağ filinə hücum eləyirik biz onu, düzdürmü? İndi deyəni, bu hardasa səhv eləyəcəkdir bu. Hardasa bu səhv eləyəcək, yaşıp eləyəcəkdir, tələsmə. Bax, indi biz bunu vurduq. Bunu vurandan sonra belə bir şey var. Topla deyən. Bunu vursaq. Topla hücum eləsə geri qayıdarıq da, olmaz. Hanaraq da. İndi biz filinə hücum eləmişik. Bu topla geri qayıdır. İki filin ikisinə də hücum eləmişik. Yəni. Həm buna, həm buna. İndi görə hansınla bu bloklayacaq? İndi biz bağladı bu. Biz bunu qabağa getsək. Belə eləyək də. Bilsən niyə eləyək? Bir dənə şeyim var. Bir dənə planım var. Bilsən nə plandır? Deyəcəm sənə. Bunun topunu vururuq vəzirlə. Eşitsənmi? Vəzirlə topunu vururuq. O topumuzu vəzirimizi vursa mat eləyirik də bunu. Düzdür? Bir dənə belə, bir dənə belə. Hə, fil var orada.
Fiora çox gözümdən yanmışdı. O yaxşı deyil. O biri topu qoyub elə ciddiləş. Onda gəl belə eləyək də. Bu zaman filmi hazırdıra bilmirik, filmi. Gəlir abi sonra. Filmi nə tər hazırlar? Onda yoraq deyim. Geçdi bu piyadanı bloklayaq da biz ayrı əlacımız yoxdur. Bəlkə topları dəyişəsən, topun birini verəsən, bəlkə qara filmlə piyadaların mərkəzlənsin. Ortalayaq da piyadalarımızı, düzdürmü? Hə. Piyadalarımızı ortalayaq. Məncə bir fil. İki top qalır. Bizdə də məncə oynamaq olar. Bir fil. Onun qara fili çox güclüdür, dəqiqə. Çünki nədir o? Bu xəttə qara fil baxır. Biraz çətin olar, vəziyyət olur, biraz kriminalli, quruq. İndi bununla vuraq ki, topumuzun qabağı da açılsın. Düzdürmü? İndi biz yenə fillə hücumləmişik də onu, düzdürmü? İndi yenə fillə hücumləmişik. İndi filini hara qaçacaq? Filini qaçsa bunu vururuq. Eşitsənmi? Bir də basırıq qabağa gedir. Bəyəxlər babat gedişiydi. Prosto fili var idi. Tamam. Hə, o fil olmasaydı. Hər izah neydi? Ürəyi dözmədi. Əslində o topun dəyişməyimiz yaxşı oldu. Qara filə ümid eləyirdi ki, qara fillə nəsə eləyəcəkdi. Ancaq bəyəxlər onun o vəzirin temasını yaxşı tutduq ha. Vay 92% oynamış. Yəni məncə o gözəl gediş olacaq. Buna bax. Məcbur oldu. Çünki heç cür verə bilmirdi onu. Bildin nətər? Belə eləsə bu gedir, belə eləsə də bu gedir. Kriminal alınmadı bəyənəm. Nəzər kriminal işləmədi bizə də mən. Kriminalni quruq getmədi bizə. Bu getdi Makedoniyada. Ya bu yenə qaraları verdi bizə. Bu İspandır. Mənim verib bunu oyun təcrübəsindən qədərdir. 2025-dən oldu. 2025-29 Eylül nədir? Eylül, babaş salam. Eylül hansı aydır? Sentyabrdan yaxşı gəlir. 2000-yə. Gedirəm bəyənəm. Hə? Gedək də burada bir də at F4 da var. Biz yəni at F4 vurursan. At Y4 vurursan. At Y4-də qaytarır ki, figurundan birinə hücum eləməyə görə deyirsən. Hə. Şey də vursa vəziri sıralı çıxırsan. Belə variant da var. Oynayaq da o variantımız var. Sən onu oynayaq. Öyle oynayaq da, yəni olası ki, əgər bunu vursa, biz bunu vurarıq. Ha? Yoxsa? Yo, onu vursa, vəziri sıf mat istədik də. Vəziri sıf mat istədik də H4-dən, düzdürmü? Vəziri sıf mat istədik. O bunu oynasa, fillə vursa şahı qaçırır, o heç. O aydın məsələ. Fillə vursa şahı qaçırır, sonra bu atımıza hücum eləyə bilər də. Burada məncə ən yaxşı gediş şeysən, fillə F7-ni vurub sonra bizim atımızı vurmaqdır. Məncə budur ən yaxşı. Yəni çıxışı budur ki, bunu eləsə itirməyəcək. Amma atla onu vursa, F7-ni vursa məncə elə də yaxşı. İndi biz tutaq ki, şahımızı qabağa oynasaq, artıq atla atı vura bilmir və fili götürür. İndi bunu götürək. Bunu götürəndə vəzirlə şah verir. Vur. Vəzirlə şah verir, keçirir. Versin. Ya ora girməsən, ora olmaz. Ora girsə apasını bu tərəfə. Yəni belə giribə ki, getdi. Vəzirin yanına. Fili çıxaq. Atın qov görə hara qaçacaq? Atın qovsaq qaçmır. Vəzirlə şah verir. Niyə qaçmır? Biz atımızı bura qoyaq. Fili qabağa açılır. Atla məsələn bura oynamaq olar ki, vəzirlə buradan şah verməsən. İndi biz hara oynamalıyıq? Bura oynamalıyıq da bildi hesabla. Yoxsa geri bura oynayaq. Bu tərəfə də. Oca bura oynaya bilərsən çünki açıq filin qabağı açılıbdır. Hə, yəni belə oynayaq.
Sonra belə vəzirlə hücum eləyək onun. Belə bir vilka da var istəyirik də bilmirəm. İndi atı qaçmalı, atı hara qaçır? Atı oynayacaq ora. Bu məlum məsələdir. İndi mat Mat istəyir də, bir dənə vəziri yuxarı qaldır. Hə. İndi mat istəyir, hə? Yox, qaraya qoyma. Belə oynayaq ki, həm piyadamızı qoruyaq, həm də Hə, matı hə. qoruyaq da. Belə məncə Ora daha qoy. yaxşıdır. Belə məncə daha yaxşıdır. Həm bunu qoruyursan, Ora qoy, ora qoy. həm matı qoruyursan. İndi bir dənə bu gedişi eləmək olar da. Aha. Bir dənə bu gedişi eləyək görək nə eləyir. Peki atın qovaq sonra. Atın qovaq sonra. Atı qovsa ora girəməyəcək axı. Atı bəlkə bağlamaya salaq, ən yaxşı gediş o deyilmi? Filmimizi də templə çıxırıq da. Yox, o bir atı deyirəm. J'dəki atı qovaq. Bu bunu vurur. Sonra da, öz ona görə atımız deyirəm. gəlir. Bax bu bunu vurur bir dəqiqə. Bu bunu vursa girişəcək oradan. Onu vursa atla vəziri istəyirik də biz. Vəziri harasa qaçmalıdır yəni. Bu tərəfə qaçsa bir dənə də vilka var, vəzirin aşağıda. Bildin necə? Hə. İndi eşsən, bu qalsın belə yerində, ha, deyirsən, yoxsa nə tər? Bəlkə fillə bağlanırsa. O qalsın, sən atla vəziri istə. Atla vəzir istəyək. O yəqin ki bunu vuracaq. Hə, indi məsələn sağa çəksə Şah vilka var, var. şah vəzir gedir. Düzdür. İndi belə bir şey var. Əgər bunu vursa, bunu Hə, vurmadı, nəsə. İndi nə edək? Onu fikirləşək nə edək? heç nə, bunun atını bir dənə bağlamaya salaq görək. Biraz pozisiyasını pozaq da bunu. Bağla. Amma görən olur. amma bağlamaya ehtiyac yoxdur, bax. Burada qoymaq olar. Bağlamaya salaq. Deyirsən vəziri çəkib atı vurmaq istəyirəm, mən. Onu fikirləşirəm ki, vəziri çəkib atı vuraq. O elə də olur. Çək vəziri onda. Möhkəm, qıblan bu piyadanı bura çəkək. Niyə? Həm də bunu da qorumuş oluruq da, bildin nə? Atı vuraq, sonra şah verək. Atı vuraq, sonra şah verək də. Atla şahımız var bizim. İndi bu atını hara oynayacaq? Qala qurmağı bu dəqiqə risklidir. Məncə qala qurmaz o. Hə, atı Gəl. verək. Deyən. Gəl bu fili çıxaq bura. Topu gələk şeyin arxasına. Belə. Mat istəyək də yenə. Düzdürmü? Aha, bir dənə belə mat istəyək görək nə eləyək. Atı vursa mat. İstə görək. Atı vursa çaşıb, atı vursa mat. Yəni Atı bağla onda sən fillə. atı bağlayaq. Belə atla şah verək. Vursaq nə olur ki? Vurdu. Atla vursaq, atla vurdu. şah. Vəzir naş. Gəldi bura. Vəziri qoysaq ora. Bu nə qədər oldu yəni maraqlı. Qulaq görmür. Bizim burada qara filmimiz də var. Görürsən onu. Bax məsələn belə bir şah verək. Qulaq. Belə bir şah verək. Nə ilə vurur? Vəzirlə vurur. Sonra belə bir şah verək. Əgər fili qoysa qabağına iki figurdan birinə hücum edir. Yox, yəni alınmayacaq. Fili qaç. Məncə fili qaçaq. Bu piyadanı qabağa gəlsə nə edəcək, maraqlıdır. Fili piyadanı qabağa, ona görə də fili yox idi, biz şahı qaçmalıyıq. Biz şahı oradan neməliyində qaçmalıyıq, yəni dala qabağı yoxdur. Şahı mütləq şəkildə qaçmalıyıq oradaq ki, heç olmasa vəziyyətdən çıxa bilər. Amma bu piyadanı verdik də. İndi bir dənə vəzirə bir dənə templə hücum eləyək. Eşitsənmi? Aha. Vəzirə templə hücum Sonra eləyək. vəzir Vəziri girək H5. H5-ə.
H5 oynasaq, piyadanı qabağa gəlsə, piyadanı vururuq da, düzdür? Fillərə bax, fillərin gücü adana. Deyin görək, hara gedəcək bu vəzirli? Hara getməyə məsləhətdir ki, bunun vəbşi ümumiyyətlə? Ümumiyyətlə, hara gedə bilir ki, vəzir? Geriyə çəkilə bilirdi. Biz də gəldik bura. İndi bunu sonrakını fikirləşmək lazımdır. Gəldik ora, piyadanın qabağa gəldi, vurduq piyadanı. Yaxşı, bunu qoyduq bura. Piyada da bağlamadadır. Bəlkə topu İndi gələrsən. mat istəyirik. Deyin görək, mat istəyirik görək nə alırıq. Görək nə edəcək bu. Sən prosta tələsdin, fili verdin. Fili verirsən ha. Fili vermirsən, xəbərin var. Yox, mat eləyirdi, axı o fili vura bilmirdi. Vururdu da, vurub şah verirdi. Vurub şah verirdi. Düz deyirsən ya, düz deyirsən, oynadı. O fillə vurub piyadanı. Belə oynasaq, fillə vurduq. Fillə vurduq. O bizə şah versə, neyindir? O şah versə. Sən fillə girirsən ora, mat istəyirsən. Fillə vursa, artıq fil qaytarsaq geri eşsən. Fili geri qaytarsaq şaha düşür də, düzdür? Şaha düşür, mat olur. Topu da gələ bilərsən əslində. Yəni, topla gəlib matdır da ora. Şah versək hara gedir? Top F. Sağa höçsə bir dənə yol var. Ya vəzirlə bağlayacaq, ya da sağa verəcək. Vəzirlə bağlaya bilmir, mat edirsən. Yəni, bir topu gəldi. Aşağı gəl, çox yuxarı gəl. Şah verə bilməsin də, bunu da qoyuram ki, şah verə bilməsin. Vəzirlə şah versə keçirik bura, artıq ikinci şahı yoxdur. Yəni görün, belə fillə şah verir, sonra topla şah verə bilmirik. Yox da fillə də birbaşa şah verir. Nə? Topu versək matdır. Topu versək matdır. Məcburi götürməlidir. Topu versək fillə şah matdır da. Fillə şah yoxdur, ehtiyac yoxdur. Vəzirlə şah matdır. Vəzirlə H2-dən matdır da. Hə, H2-dən matdır. Məcburi götürməlidir. Brilliantlı gediş. Gözəl şəkildə. Əvsə. Brilliantlı gediş. Vay, 2 dənə brilliant. Şükət günü hazırlaşın dostlar. Hesabımız bloklanır. Babat girdi abi. İki dənə burada şey görsədir. Birinci hansıdır, ikinci hansıdır səncə? Sizcə birinci brilliantın hansıdır? Fil. Məndə də. Fil, birinci. Orada fili vermişdik biz ona. Hə, götürmədi, görmədi. Bəlkə də bizə niyə götürmədi? Bu matın qabağını almaq istəyirdi ona görə. Bildin nə də, ona görə götürmədi. Amma tutaq ki, şahı görmədi orada. Tutaq ki, biz yox qulaq as. İndi biz bunu vurduq şahı. Gəldi bura, artıq fili bura, vəzir bura qayıda bilirdi də, bildin nə də, vəziyyətdən çıxırdı. Amma o görmədi. Onu görsəydi var ya, eşşəyimi görmüşdü. Bunu yaman oynadı. Bu vurmayıb geri qaytarsaydıq, yenə şaha düşürdü. Yəni bu kimi temalar. Birini də oynayaq bənim. Maraqlı gedir ha oyunumuz. Mən bilsən nə istəyirəm əslində. Bax 2200-dən sonra bizim qarşımızda bilsən kimlər çıxacaq? 2200-dən sonra artıq qarşımıza enmlər zadlar çıxacaq da, CM-lər zadlar. Bunlar. Bəlkə də indi bu yaxınlarda bəlkə NM nədir? NM qrupu. NM də elə bir natik militim qrupu da elə. Bu nə? Onu bilmirəm. Babatizmdir bunun adı. Bunu açıq sən o zadına bax. Bugün nəsə Mehdi nə olur var Mehdi? Karokan oynadı. Hiç çoxdandır Alien. NM var ya, NM National Master gedir də o. Milli usta. Bu Amerikanlarda da gelir. Yox, bizdə də var. Bizdə də var. Var bizdə də. Hə, bizdə də həmin tema var. Bunu qoyaq bura. Bunu istəyirik də. Əgər vursa atla götürürük, atla bunu götürürük, fillə götürüb topuna hücum edirik. Topunu qaçsa ikinci fillə yenə hücum edirik.
İkinci fildən yenə buradan yenə topa hücum eləyir. Top hansısa gedişdə düşür. Yaxşı, bunu vurduq. Bununla vurdu, atla vurdu. Piyada vurma da, sən birinci vurma. Sən atı bağla da. Bunu vursa mən vurdum. Bəlkə heç vurmayayım, topu gəlin. Atı vur, sonra vur piyadanı. Bunu vuraq, eşsən. Vəzirlə vursa, Hə, o fillə atı hücum vur. eləyirik. Fillə hücum eləyirik. Yo, niyə? O biri atı boşda qalır da, əgər vəzirlə vursa. Bildin necə? O atı vur. Fillə vurur da o da. Sağdakı atı boşda qalır. Fillə vuracaq. Hə, fillə vursa, Fillə vursa Peki vəzir atla gəlir. vəzirinə sən hücum eləyərsən. elə bir ya. Peki atla vəzirinə hücum elə birbaşa. Çünki vəzir bura gələ bilmir, atı boşda qalacaq onun. Yəni, Sən atı vur oraya, hələliyə bir dənə, hələ görə nə olur. yəni yox ya. Atla yox, fillə vuracaq, onu vurmaz onu. O ondan vurmaz axı. Vəzirlə atına hücum eləyə bilərsən də. Üç tərəfli. Hə də. Qoy onu götürək. Onu götürmək istəmirəm. Hə, Ne yaxşı deyirsən niyə? Götürsən, o da atıva hücum eləyəcək. Hə. Belə oynayaq. Belə oynayaq görək. Bu belə oynayacaq deyək. Oy vəziri verdi hə. Vəziri verdi ki. Deyən vəziri verdi. Topunu da götürək. Sən. Bura ver düşdü. Dən görə soğa düşdü. Dən görə. Məssəf itdi deyən. Məssəf itdi deyən vəzir zat da verdi. İntası bizim filmimiz qaldı. Rizan verdi. Seni götürür. Bu niyə vəziri verdi hə? Saçdı ya. Ha? Saçdı o. Vay. Bunu var da nə günə qoydu ha özünü. O soğa düşdü, at top da getdi buna bax. Bu bunu vurdu. Baxdım mən bu vəzir at dedim mən bu bağlamadaydı. Atın ötə raşdı bu. Öz-özümə şoka düşdüm ki bu atı niyə qaçdı ki? At bağlamada döydü mü? Mənim fikrim bilsən nə idi? Bunu vurmaq idi. Vursaydım, fillə vururdu, təzədən belə vururdu. O da təntidi. Vəzir getdi. Dalla da burada göy vilki eləmək istirdi öz aləmində. O biri topu görmədi. Hə, O biri top məsəl olmasaydı şey. Hə, fil saxladı onun qabağını. Fil elə bir kitabın arasına girdi, eşsən. Buradan vurdu. Yenə də tutaq ki, bu fili vermək olardı. Bunu vururdu. Nə oynuyordu bu? Oyunu yoxdu ama. Bunu qoya bilərdi, biz bunu vururduq. Bu bunu vururdu, biz də bunu vururduq. Bu bunu vururdu, biz bunu vururduq. Yəni belə idi vəziyyət. Belə.